Ben artık üçüncü dəfə ki, vital klinikasında an oluram. Elə üçüncü dəfə an olmağıma səbəbkar məni həvəsə gətirən amillər buranın işçi personalının həm doğmalığı, həm yüksək səviyyədə xidməti, buranın ümumi klinika olaraq ab-havası bura gəlməyimə səbəb oldu. Başda Səltənət xanıma təşəkkürümü bildirirəm, bir doğma kimi yanaşdı. Əsmər xanım, siz təbii doğuş oldunuz. Təbii doğuş barəsində xanımlarımıza nə məsləhət görə bilərsiniz? Təbii doğuş adından göründüyü kimi təbiidir. Yəni, hər şey təbii baş verir. Həm ananın, həm uşağın sağlamlığı üçün, gələcək üçün, daha tez bərpa olunması üçün yaxşıdır. Yəni, mənim kimi qorxaq adam, mənim kimi çəkinən, adam təbii doğuşa üstünlük veribsə və mən bu təbii doğuşdan çıxmışamsa, çox qadın çıxa bilər. Yəni, məsləhət görərdim ki, həkimin dediyi hər bir şeyə qulaq assınlar. Həm sonra doğuş zamanı həkimin dediyi hər bir şeyi izləsələr, hər bir şeyə qulaq assalar, doğuş daha rahat baş verə bilər. Doğuşdan sonra da özümü yaxşı, hətta doğuş zamanı belə özümü rahat hiss elədim. İndi belə özümü rahat hiss eləyirəm. Yəni, hər bir xanıma mümkün olduğu qədər, yəni həkimin məsləhət gördüyü qədər təbii doğuşa üstünlük verməsini tövsiyə edirəm.